Salam, hər vaxtınız xeyir olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Siz də mənim kimi standart bir səs kartından və həmçinin standart bir mikrofondan istifadə edirsinizsə, yəqin ki, sizdə də bəzi səslə bağlı problemlər ortaya çıxır. Və bu problemlərdən ən böyüyü noise, yəni arxa plandan, arxa fondan gələn fısıltıdır. Mən sözün düzü bugünə qədər səs itkisinə ya da səs problemlərinə qarşılaşmamışdım. Çünki hazırladığım videolar səsli videolar deyildi. Yəni öz səsimi istifadə etdiyim videolar deyildi. Və mikrofonun qarşısına keçdikdən sonra həqiqətən də belə problemlər qarşılaşdım. Düzdür, bu fısıltı problemi təkcə standart bir səs kartı və ya standart bir mikrofonla ortaya çıxan problemlər deyil. Yəni başqa problemlər də ortaya çıxa bilər. Bunlardan biri isə səsinizi qeyd etdiyiniz mikrofonun prosesorunuza, yəni sistem blokuna yaxın olması və sistem blokunda yaranan səsləri götürməsidir, fərqli qurğulardan götürməsidir. Bu problemlə qarşılaşdıqdan sonra axtarmağa başladım ki, həqiqətən də bu problem nədir, nədən meydana gəlir və bu problemi necə həll etmək olar? Və özüm də müəyyən qədər işlətdiyim bir proqram var idi, yəni müəyyən bir vaxtdan. Düzdür, bu proqramda əsasən vokal removerdən, yəni minus hazırlamaqdan, karaoke hazırlamaq üçün istifadə edirdim. Amma həqiqətən də bunda bu xüsusiyyət də var imiş və bunu kəşf etdikdən sonra artıq videolardakı, səsli videolardakı səsdə yaranan bəzi problemləri bunun aradan qaldıra bilirəm. Və bu problemlərdən ən böyüyü də təbii ki, fısıltı problemidir. Həmçinin bu proqramda dediyim həmən bölmədə təkcə fısıltını deyil, yəni arxa fonda olan, arxa planda olan bəzi başqa parazitlər, başqa səslər, məsələn insan səsləri və digər səsləri də təmizləmək olur. Gəlin proqramı işə salaq və səsi necə təmizləyə biləcəyimizi görək. Artıq proqram işə düşdü və mən əməliyyata keçmədən öncə sizdən üzr istəmək istəyirəm. Çünki proqramın adını sizə heç demədim. Mən də bayaqdan deyirəm ki, nə yadımdan çıxıb. Proqramın adı Audition-dır. Yəni Adobe Audition proqramı. Əslində düzdür, Adobe sözünün düzgün tələffuzu Adobe-dur. Amma dilimiz belə öyrəşdiyi üçün və həmçinin bir çox insan tərəfindən belə tələffuz edildiyi üçün Adobe deməyə çox da ehtiyac yoxdur. Diliniz necə öyrəşibsə, elə də tələffuz edin, fərq etməz. Gəlin proqram haqqında qısa da olsa biraz məlumat verim sizə. Proqram köhnə Microsoft işçiləri olan Robert Ellison və David Johnson tərəfindən Centrillium software şirkətinin adı altında 1990-cı illərin əvvəlində qurulub. Proqram ilk olaraq Cool Edit Pro olaraq yaradıldı və Adobe şirkəti tərəfindən alındıqdan sonra Adobe, yəni Adobe System tərəfindən təkmilləşdirildi. Və bu günümüzə qədər, yəni 2017-ci il və CS 2017-ci versiyaya qədər Adobe firması tərəfindən paylaşılır. Bu qısa məlumatdan sonra gəlin əməliyyatımıza keçək. Səsdəki bəzi fısıltı problemlərini necə aradan qaldırmaq olar, onunla tanış olaq. Proqramımızın əsas menüsü, dizaynı, forması bu şəkildədir. Yəni ana menüsü budur. Və iş görəcəyimiz əsas hissədə timeline bölməsi budur. Mənim əvvəlcədən qeyd etdiyim bir səs faylı var. Düzdür, siz istəsəniz birbaşa buradan qeyd edib səsinizi təmizləyə bilərsiniz, fərq etməz. Gəlin səs faylını proqramımıza əlavə edək və necə təmizləyə biləcəyimizlə tanış olaq. Proqrama səs faylı əlavə etmək üçün yuxarıda sol tərəfdə fayl bölməsindən open deyərək istədiyimiz faylı, yəni istədiyimiz faylın yerini seçərək əlavə edə bilərik. Və ya proqramı panelə atıb ekranda və ya hansısa bir qovluqda olan səs faylını mouse'un sol düyməsi ilə gətirib proqramın timeline bölməsinə ataraq da edə bilərik. Baxın bu şəkildə. Gəl ilk öncə səs faylımızın orijinal formasını dinləyək, ondan sonra davam edərik. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Yəqin ki, fısıltını eşitdiniz. Əgər eşitmədinizsə, kompüterin səsini biraz açın, biraz artırın. İlk öncə səs faylının üzərində mouse'un sol düyməsini 2 dəfə vurduğumuz zaman
belə ağ bir fon çıxır ortaya və bütün fayl, səs faylı seçilmiş olur. Bundan sonra isə yuxarıda sol tərəfdə effekt bölməsini açırıq. Effekt bölməsində aşağıda gördüyünüz presetlər var. Bu presetlərdən düzdür istədiyimizi istifadə edə bilərik. Yəni fərqli effektlər əldə etmək üçün və fərqli nəticələr əldə etmək üçün. Bizə lazım olan bölmə isə orta tərəfdə yerləşən Noise Reduction Restoration bölməsidir. Bu bölməsini açdıqdan sonra əlavə bir bölmə çıxır qarşımıza. Və buradan Adaptive Noise Reduction bölməsini seçirik. Və belə bir bölmə çıxdı yenə qarşımıza. Bu bölmədə istəsək bu formada saxlaya bilərik. Səsi dinləyin, normal vəziyyətdədirsə, bunu elə bu formada da saxlaya bilərsiniz. Yəni problemlər aradan qalxıbsa. Əgər səsdə problemlər yaranıbsa, yəni deformasiya olubsa, buradan manual olaraq istədiyiniz kimi qura bilərsiniz. Və ya preset bölməsindən səsinizin arxa fonundakı, səsdəki problem növünə görə istədiyiniz buradan bölməni seçə bilərsiniz. Mən standart olaraq Heavy Noise Reduction bölməsini seçmişəm və bu formada gəlin musiqimizi, səs hissəsini dinləyək, səs parçasını dinləyək. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Düzdür, səsdə bir balaca deformasiya oldu, az da olsa, amma bu olmalıdır. Çünki bu çətin bir prosesdir. Arxa fonda səsə heç bir zərər vermədən arxa fondakı bəzi artıq fısıltıları aradan qaldırmaq həqiqətən də çox asan bir proses deyil. Və gəlin orijinalına qulaq asaq. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Və yenə təmizlənmiş musiqiyə, səsə qulaq asaq. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Həqiqətən də fərq çox böyükdür. Və bu formada qalmağını istəyirsinizsə, yəni bu nəticə sizi qane edirsə, Apply düyməsini sıxırsınız. Və həmən effektimiz, səs təmizləmə filtri artıq səsin üzərinə əlavə olundu. Və gəlin burada da dinləyək. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Və artıq səs hissəsini, musiqini eksport edə bilərik. Bunun üçün sol tərəfdə fayl bölməsinə daxil oluruq və ən aşağıda export bölməsi və fayl bölməsini açırıq. Və qarşımıza belə bir şey çıxır. Birincisi də file name, yəni faylın adını dəyişə bilərik, qeyd edə bilərik. İkinci bölmədə faylımızın export olacağı, yəni yaddaşa veriləcəyi bölmə. Burada görə bilərsiniz Users in Production Documents. Və aşağıda üçüncü hissədə fayl formatlarını görə bilərsiniz. Buradan istədiyinizi seçə bilərsiniz. Mən standart olaraq MP3 saxlayıram. Aşağıda isə Simple Type yazılıb. Simple Type musiqinin hertz tezliyidir. Bu standart olaraq qalsın və ya istəsəz dəyişə bilərsiniz change bölməsində. Və ən aşağıda isə Format Settings yazılıb. Format Settingsdə MP3 faylının tezliyidir, kilobits olaraq. Bu da elə dəyişməyə ehtiyac görmürəm, standart olaraq qalsın. Təbii ki, siz istəsəniz yenə change bölməsindən dəyişə bilərsiniz. Nəysə, OK verib yes düyməsində bastığımız zaman artıq faylımız eksport oldu. Və burada yadınızda qaldısa, fayl hara düşdü? C. Users in Production Documents bölməsində. Və o bölməyə daxil oluruq. Production Document və səs faylımız buradadır. Və səs faylımızı gəlin bir də buradan dinləyək. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Və gəlin orijinalına qulaq asaq. Salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmzəyev. Yeni bir videodan hər birinizi salamlayıram. Orijinalında həqiqətən də problemlər var. Fısıltı çoxdur. Və bu fısıltı da musiqinin və ya səs parçasının kirli görünməsinə, yəni kirlənməsinə səbəb olur. Mən bilən artıq ediləsi heç bir şey qalmadı. Mən bu videonu bitirirəm. Özünüzə yaxşı baxın, sağ və salamat qalın.